qoy bilsin ey vətən bu alçaq yağı. Solmaz baxçamızın yaşıl yarpağı. Sən Babək yurdusan, Azər torpağı. Aslanlar oylağı, yatağı sənsən. Bu gün də sənin qoynunda Babəklər, Cavanşirlər böyüyür. Bu gün də hər bir oğul və qızın sənin bütövlüyün, azadlığın uğrunda canını qurban verməyə hazırdır. Həsənov Tahir Tofiqoğlu 22 fevral 1970-ci ildə Bakı şəhərində dünyaya gəlib. Orta təhsilini başa vuraraq hərbi xidmətə yollanıb. Ordudan təxris olunduqdan sonra Bakı Dövlət Universitetinin tarix fakültəsinə daxil olub. Vətən torpağının işğalı, soydaşlarımızın dədəbaba yurdundan qovulması Tahir üçün ağır dərd idi. Elə bu səbəbdən də təhsilini yarıda qoyaraq vətənin müdafiəsinə qalxan igidlərin sırasına qoşulur. Çox keçmir ki, onu kəşfiyyat qrupuna komandir təyin edirlər. O bu vəzifəni Yuxarı Qarabağ, Ağdərə, Başkənd, Meşəli, Çıldıran əməliyyatlarında mərdliklə icra edir. 1992-ci il sentyabrın 2-sində Çıldıran yüksəkliyinə növbəti hücum başlayır. Düşmən daha yüksək mövqədə yerləşdiyindən əraziyə daha yaxşı nəzarət edirdi. Kəndə girmək mümkün deyildi. Tahir 10 döyüşçü ilə birgə gizli yollarla hücuma keçir, amma düşmənin puskusundan yayına bilmir. Son nəfəslərindək vuruşan döyüşçülərimiz əsir düşmək əvəzinə qumbara ilə özlərini və bir neçə erməni quldurunu partladaraq həlak olurlar. Bakı şəhərində Şəhidlər Xiyabanında dəfn edilən şəhidin adına məktəb var. Azərbaycan Respublikası Prezidentinin 19 oktyabr 1992-ci il tarixli 273 saylı fərmanı ilə Həsənov Tahir Tofiqoğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb.